Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev İran İslam Respublikasına rəsmi səfər edib. Tehranda Azərbaycan Prezidenti İlham Əliyevlə İran İslam Respublikasının Prezidenti Həsən Ruhani arasında görüş keçirilib. APO-nun məlumatına görə, görüşdə Azərbaycan və İran xalqları arasında tarixi, mədəni və dini köklərin olduğu qeyd edilib. Son 5 ildə dövlət başçıları arasında 10 görüşün keçirilməsi uğurlu əməkdaşlığın səviyyəsinin göstəricisi kimi qiymətləndirilib. Siyasi əlaqələrin uğurla inkişaf etdiyi bildirilib. Görüşdə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi müzakirə olunub. Prezident İlham Əliyev Ermənistanın işğalçı siyasəti və münaqişənin həlli ilə bağlı danışıqlar prosesinin vəziyyəti barədə məlumat verib. Hərbi və hərbi texniki sahədə əməkdaşlıq məsələləri və bu istiqamətdə perspektivlər müzakirə olunub. Regional məsələlərə toxunulub. Terrorizm və ekstremizmə qarşı mübarizə məsələləri ətrafında geniş fikir mübadiləsi aparılıb.